Son zamanlar virus xəstəliyi hər dəfə də bir ad qoyulur. Amma boğaz ağrısından başlayır, kürəkdə, sinədə, bədəndə ağrılar şəklində, sanki gəzər şəklində olur. Bəzi insanlarda da baş ağrısı kimi verə bilir. Hətta alın, yanaq, burun ətrafı nahiyələrdə də ağrı verə bilər. Və həzm sistemini də təhlükəsiz qoymur. Yəni həzm sisteminə də simptom verə bilir. Məsələn, ishal ola bilər və bəzi insanlarda isə ürək bulanma, qusma halına da gətirib çıxarda bilər. Bu zaman bədənin immunitetini artıracaq və bu əlamətləri aradan götürəcək bir resept deyəcəm. Deməli, andız kökü və biyan kökü. İkisi də Azərbaycanda bitir. Andız və biyan hərəsindən bir çay qaşığı götürürsünüz, 200 ml qaynar suda dəmləyirsiniz, gündə 2 dəfə yeməkdən öncə daxilə qəbul edirsiniz. 2 həftə istifadə etsəz kifayətdir. Ağrıları götürür, yüngül bronxlarda baş vermiş öskürək hallarını, burun tutulmasını, boğaz ağrısını aradan götürür. Amma əgər uzun davam edən qızdırma və ishal olarsa, bu zaman müalicəyə kompleks yanaşmaq üçün həkimə müraciət etmək lazımdır.